Gece derler ağzımız istiyor deymiş. Elə bilirmişik ki, yer əsib qaz tökülüb. Dövlətin hansı çətinliklərlə üzləşdiyindən isə sadəcə xəbərsiz olmuşuq. Veya ötən il dövlət başçısı 3 güclü qurumun təhsil, əmək və əhalinin sosial müdafiəsi və müdafiə nazirliklərinin rəhbərliyini dəyişdi. Hər 3 fakt cəmiyyətə belə aşılandı ki, burada fövqəladə bir hadisə baş verməyib. Prezident sadəcə konstitusiya hüququndan istifadə edib. Ortada ehtiyatlı bir yanaşma var idi. Deyəsən, elə cəmiyyət də yavaş-yavaş inanmışdı ki, adi dəyişikliydi. Amma yanvarın 17-sində İlham Əliyev ilk dəfə bu mövzuya qayıtdı və bəyan elədi ki, bu sadəcə kadr dəyişikliyi deyilmiş. Cəmiyyəti ən çox narahat edən sahələrdə kadr dəyişiklikləri edilmişdir. Siz də bunu yaxşı bilirsiniz və işıqlandırmışsınız. Təhsil sahəsində, ordu quruculuğu sahəsində, sosial sahədə çox ciddi islahatlar başlamışdır. Bu islahatlar artıq öz bəhrəsini verməkdədir və bu sahələrdə, dediyim sahələrdə və bütün başqa sahələrdə ictimai nəzarətin gücləndirilməsi əlbəttə ki, bizə kömək edəcək ki, xoşa gəlməz halların qarşısı alınması istiqamətində daha da ciddi addımlar atılsın. Hər halda kadr dəyişikliyi və struktur dəyişikliyi işə yanaşmada dəyişiklik artıq reallıqdır. Bunu cəmiyyət də bilir. Mən də əlbəttə ki, bunu qiymətləndirirəm və nəzarət edirəm bu işlərə. İndi isə mən prezidentin çıxışının olduqca maraqlı bir fraqmentinə qayıdıram. Dövlət başçısı islahatlardan danışır və addımlarını zəruri edən səbəbləri xırdalayır. Diqqətlə qulaq asaq və yadımızı saxlayaq. Bu fikirlərin müəllifi ötən il Azərbaycanın ən veteran nazirlərindən birini, təhsil nazirini işdən azad edib. Niyə? Təhsil hər bir ölkənin gələcəyini müəyyən edir. Bu sözlər çox işlədilir, amma həqiqətdir. Savadı olmayan, yaxud da ki, aşağı səviyyədə olan cəmiyyətlərdə xarici müdaxilə uğurla nəticələnə bilər. Xarici propaganda, təbliğat təsir edə bilər ölkənin inkişafına. Ona görə hazırlıqlı cəmiyyət, yetkin cəmiyyət və bilikli savadlı cəmiyyət bu bir sığortadır. Ekstremizmə qarşı, xarici müdaxiləyə qarşı və digər xoşagəlməz hallara qarşı. Mən burada sözü yeni təhsil naziri Mikail Cabarova verirəm. Dövlət başçısının istatlar kursu hansı mərhələdədir və nələr artıq dəyişib? Təbii olaraq mütəmmadı bütün atılan strateji addımlar barədə, iş planı barədə, fəaliyyət planı barədə nəinki məlumatlandırırıq. Bunlar hamısı cənab prezidentin nəzarəti altındadır, daimi diqqət mərkəzindədir. Çünki cənab prezident tərəfindən aynasın rəhbərliyi və kollektiv görüşdə də vurğuladığı kimi bizim ana məqsədimiz ondan ibarətdir ki, Azərbaycan təhsil sisteminin şəraiti hər hansı bir Azərbaycan vətəndaşının formalaşması üçün, hər hansı bir Azərbaycan övladının müasir öz dövlətinə bağlı olan formalaşması üçün zəmin yaradan bir mühit təmin etməlidir. Və həmin o mühitdə, həmin o sistemdə əgər insana kənar təsirlər olmaq üçün, deyək ki, istənilən təbliğatın həyata keçirilməsi üçün bir zəmin yaradan sistem ola bilməz, mövcud olmamalıdır. Yəni, xüsusilə də nəzərə alaraq ki, gənclər və yeni yetmələr şəxsiyyət kimi formalaşmasını demək olar ki, təhsil sistemində və öz ailələrində, yəni ki, əsas element bundan ibarətdir. Ona görə biz təhsil barədə danışanda biz hər zaman tərbiyə elementində diqqət mərkəzindən qaçırmamalıyıq.